Son günlər ölkə gündəmini zəbt edən, iş başında dövlət təhlükəsizlik xidməti tərəfindən həbs olunan və yalnız bundan sonra qorxuya düşüb insanlarla görüşməyə başlayan icra başçılardır. Təbii ki, biz də bu mövzudan yan keçmədik. Bugün paytaxt sakinləri arasında sorğu keçirdik. Ümumiyyətlə, icra başçılarından razısınızmı? Sizcə, neçə icra başçısı işdən çıxarılmalıdır ki, vətəndaşlar razı qalsın? Elə bilirəm, bu siqnal bəs eləyər. Bəs eləyər bu. Ki, hamı dərs olsun. Televizorda qulaq astıq, həbs olmağını bilmədik, amma o haqqında bir məlumatın şahidəm. Beyləqan icra başçısı. Çox gözəl, çox belə xalqın qeydinə qalan bir icra başçısıdır. Kimdir? Mən özüm şəhərdə yaşayıram, tanımıram amma. Eşitmişik. Bu, köçlü bir şəkildə dəyişiklik olmalıdır. Ümumiyyətlə, icraların bütün strukturları köçündən dəyişilməlidir. Bunlar hamısı korrupsiya yuvalarıdır. Korrupsiya yuvalarını köçündən məhv eləmək lazımdır. Biz İsmail rayon sakiniyəm. Damət Sadıqovdur, eşitmişəm, amma tanımıram. Fəaliyyəti haqqında bizim İsmail rayonu mən Zərnava kəndindənəm, yuxarı Zərnava kəndindən. Bizdə yol ümumiyyətlə iflic vəziyyətdədir. Bizim yollara heç baxmır. Yəni, bizə dəfələrlə söz verib ki, ancaq təhərib bir təyinatlı avtomobillər gəlir. Dəfələrlə söz veribdir ki, yollar düzələcək, amma düzəlmir. Qar yağış yağdı, bizə ancaq qaz 66 UAZ markalı maşınlar işləyir. Bu problemə anadan olanlar elə bizim kəndimizin yolu olmuyor. Ancaq hərbi təyinatlı maşınlardır, bir də atı eşkəkdir. Başqa heç bir 200-dən yuxarı ev var, 1000-dən yuxarı da əhalisi var. Etnik qrupuq, tat milləti. Yəni, bizə heç bir qayğı yoxdur devlət tərəfindən. Valla, mən nə deyim, birincisi, mənim yaşım çoxdur. İkincisi, nə deyim, yuxarı aparaq, lav yaxşı işləyirlər. İlham məni lav yaxşı işləyir. Başkası, lav hər tərəfdə iş görür, cüzür qoşur. Bunları deyir, bu həll edir bunları. Bu aşağı bəziləri çox, məsələn, səhləncalı qırıdır. Mən xırdalanda oluram. Bilirəm, qanın xeyladır, Qazaxdandır. Ancaq belə yaxından, məsələn, belə sifətini görməmişəm. Lav yaxşı. Əvvəl, çox qəşən iş görür. Ya, bütün yollar kanalizasiya xətti keçirlər, su keçirlər, asfalt keçirlər, düzün qoşurlar. Binalar tikilir, gözəl, qəşən parklar salınır. Bunlar artıq nə yerlər insana xalqa? Ümumiyyətlə, dövlətlə dövlətlənmək olmaz. Xalqımızın başında rəhbərimiz var. Valla, mənə çox razıyam, bu İlhanimə çox razıyam, hədsi də razıyam mən. İnsana qədər qoşarlar, qədər körpülər salındı. Yuxarıda işləyən hər bir məmur hamısı tutulmalıdır. Heylə, hamısı rüşvət xordur. Hamısı rüşvət xordur, hamısı tutulmalıdır. Hamısı getməlidir. Hər bir icra başçısı da, hər bir onun mavinləri də hamısı rüşvət xordur. Heç kimi qoymurlar işləməyə. Heç kimi imkan vermirlər yaşamağa. Prezidentin də bundan xəbəri yoxdur. Bəli, xəbəri yoxdur. Amma icra başçıları, mavinləridir, ercularıdır. Hamısı rüşvət xor, ancaq fəhlə, qara fəhləni sökürlər, dağıdırlar, qoymurlar yaşamağa. Mənə elə gəlir ki, bütün icra başçıları basılmalıdır. Ona görə ki, hamısı korrupsiyayla məşğuldurlar. Hamısı. Demək olar ki, sıfır dərəcədə işləmirdi. Yalnız alqı satqı ilə məşğul olur. Bu torpaqlar həmişə elə olur. İcra başçıları, köhnə nə qədər ki, struktur, yaşlılar, təcrübəsiz adamlar o vəzifə təyin olunacaqsa, onlara yenə cəzilər olsa, yenə bəlkəm olar, müəyyən 5 il, 6 il olar fəaliyyətini yaxşı davranır. Təlimat heç vaxt verilmir ki, siz gedir rüşvətlə məşğul olun. Sadəcə olaraq, həmin adamın qanındadır. Ölkə daxilində düzdür, rüşvət almayan orqanlar da var, amma bütün yerlərdə, yəni ki, korrupsiya var. Bütün ölkə boyu korrupsiya var. Vallahi sən düzgünlük gözəl şey, düz işləsələr, heç kəsə həbs olmaz. Lazım ki, düzgün işləmək. Valla gedəndə deyirlər ki, elə bir gün olacaq, sabıq olacaq, o qədərinə getmişik, boş gəlir, eləməyirdilər. Doğrudur, yeyinti çoxdur, həddindən artıq. Ancaq o yuxarıda oturanlar özlərini fikirləşir. Bu, insanlara kömək yoxdur, yardım yoxdur, vəziyyət çox pis gündədir. Nə deyim mən artıq? Yox, xeyr. Hamısı pul alır əlavə, artıq rüşvət xoruq baş alıb gedir. Bunu prezident bilməlidir. Yeyinti çoxdur da, açıq bu məlum bilinir, hamı bilir bunu. Buna insanları aldatmaq qeyri-mümkündür. İcra başçılarından razısız deyəndə ki, əvvəllər çox uzun müddət bundan qabaq çox işim düşüb, alınmayıb.
çox narazı qalmışdım. Uzun mən hardasa danışıram 20 ilin, 25 ilin hadisələrin. İndi yolum düşməyib. Amma bircə onu mən sizə deyə bilərəm ki, indi o qədər gözəl bir devirdə yaşayırıq. Bizim bu cür qüdrətli prezidentimiz var, cənab İlham Əliyev. Onun siyasətini mən çox bəyənirəm, çox dəstəkləyirəm. Bunu məni tanıyanlar bilir. Çünki o ulu öndər, xalqın xilaskarı Heydər Əliyevin siyasətinin davamçısıdır. Mən çox dəstəkləyirəm. Əgər bunu bizim uzaq görən ölkə başçımız bu qərarı verirsə, mən dəstəkləyirəm. O düzgün qərar verir. Onun siyasətini dəstəkləmək lazımdır. Bilirsiniz, elə şeylər var ki, arada sözlər gəzir də, amma yox. Prezident nə deyirsə, o düzgün deyir. Düzgün qərar verir, düzgün siyasət irəli sürür. Bu dəqiqə Azərbaycan, bax, həmişə dünyada bir nöqtə boyda görünürdü, düzdürmü? Amma o nöqtəni böyüdən, Azərbaycanı tanıtdıran bizim ulu öndər Heydər Əliyev olub. Onun da layiqli davamçısı İlham Əliyevdir. Mən dəstəkləyirəm dövlətimizi, dövlətçiliyimizi. Daha doğrusu, mən dövlətimi sevirəm. Üzrə başlarının var, əlaqəm yoxdur. Ona görə də mən o barədə biraz fikir söyləməyim düşməz. Dövlət təhlükəsizlik xidməti aşkar eləyibsə ki, onların fəaliyyətlərində cinayətə yol verilsə, haqlıdır. Əgər bu qərarı bizim ölkə başçımız İlham Əliyev verirsə, mən razıyam, onun siyasətindən çox razıyam. Bilirsiniz, mən sosial şəbəkələrdən izləyirəm, efir vasitəsilə izləyirəm. Bizim prezidentimiz həm çox ağıllı, həm qürurlu, dünyanı tanıdan bir adamdır. Ona görə bu siyasət də onda xalqın xilaskarı ulu öndər Heydər Əliyevdən qalır. Bizi çox vaxtı qəbul etmirlər, biz maraqlanmaq istəyirik onların işləri ilə. Qəbulunda olmamışıq, getmişik, bizi qəbul etməyiblər. Hansı rayonu? Nəsimi rayonu.